Xəlil Hüseynov, oftalmoloq cərrah, Respublika Diaqnostika Mərkəzinin oftalmologiya mərkəzinin rəhbəri. Cərrah oftalmoloq Xəlil Hüseynov 1969-cu ildə Azərbaycanın Bakı şəhərində anadan olmuşdur. O, 1986-cı ildə Azərbaycan Tibb Universitetinə daxil olmuş, 1994-cü ildə həmin universiteti bitirmişdir. Xəlil Hüseynovun ixtisaslaşma təhsili 1997-2001-ci illərdə Dominikan Respublikasının Santo Domingo şəhərində yerləşən Pedro Henriquez Ureno adına universitetdə Xəlil Hüseynov tibb təhsili alaraq ümumi oftalmoloq diplomuna layiq görülmüşdür. 2002-2003-cü illərdə ABŞ-ın Florida ştatının Miami şəhərində yerləşən Bascom Palmer Eye İnstitutunda ixtisaslaşma və təkmilləşmə məqsədi ilə 1 illik fellowship, kornea və retraktiv cərrahiyyəsi kursunu keçmişdir. Daha sonra Xəlil Hüseynov aşağıdakı təkmilləşmə kurslarında iştirak etmişdir. 2004-cü ildə ABŞ-da kornea kursları, 2005-ci ildə İspaniyada ön segment kursları, 2006-cı ildə Fransada ön segment kursları, 2007-ci ildə Avstriyada glaukoma kursları, 2007-ci ildə İtaliyada kornea kursları, 2009-cu ildə ABŞ-da glaukoma kursları. Xəlil Hüseynovun işlədiyi yerlər 2004-2009-cu illərdə Bakıda CCR qeyri-hökumət humanitar təşkilatlarının oftalmoloji şöbəsinin rəhbəri olmuşdur. 2007-2014-cü illərdə Bakıda Breeze L oftalmoloji klinikasında baş həkim işləmişdir. 2014-cü ildən bu günə kimi Respublika Müalicə Diaqnostika Mərkəzinin oftalmologiya şöbəsinin rəhbəridir. Peşəkar fəaliyyəti dövründə əhalinin tibbi maarifləndirilməsində və imkansız şəxslərə yardım məqsədi ilə televiziyalarda təşkil olunan xeyriyyə aksiyalarında yaxından iştirak edir. Güzəşli göz əməliyyatları həyata keçirir. Xəlil Hüseynov oftalmoloq cərrah kimi çalışdığı klinikada müxtəlif göz xəstəliklərinin cərrahi müalicəsi, defektlərin korreksiyası ilə məşğul olur. Doktor Xəlil Hüseynov aşağıdakı göz xəstəliklərinin müalicəsini həyata keçirir. Anadan gəlmə, katarakta, glaukoma, diabetik retinopatiya, buynuz qişa xəstəlikləri, mirvari suyu əməliyyatları, çəpgözlüyün korreksiyası, aradan qaldırılması, göz daxili təzyiq, göz dibinin müayinə və müalicəsi və s. göz xəstəlikləri. 2018-ci ildə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi 17 iyun tibb işçilərinin peşə bayramı münasibətilə Respublika Müalicə və Diaqnostika Mərkəzinin oftalmologiya şöbəsinin müdiri, oftalmoloq cərrah Xəlil Hüseynovu səhiyyə əlatçısı 4 nişanı ilə təltif etmişdir. Xəlil Hüseynovun üzvü olduğu beynəlxalq qurumlar American Academy of Ophthalmology, American Society of Cataract and Refractive Surgery. Xəlil Hüseynov vaxtaşırı təmsil olunduğu beynəlxalq oftalmoloji cəmiyyətlərin konferanslarında iştirak edərək, xarici həmkarlarla informasiya mübadiləsində aktiv iştirak edir, öz təcrübələrini xarici mütəxəssislərlə bölüşür. Öz peşəkar fəaliyyəti dövründə doktor Xəlil Hüseynov əhaliyə oftalmoloji tibbi xidmət göstərməklə yanaşı, sosial şəbəkələrin müxtəlif segmentlərində, televiziya efirlərində tibbi maarifləndirmə prosesində yaxından iştirak edir. O, həmçinin aztəminatlı ailələrə dəstək məqsədi ilə keçirilən sosial-ictimai aksiyalarda, televiziyalarda, yardım kampaniyalarında fəallıq nümayiş etdirərək, yüzlərlə ehtiyacı olan vətəndaşa təmənnasız tibbi müayinə və oftalmoloji əməliyyatlar icra etməkdədir. Göz rəngini dəyişdirə bilərikmi? Doktor Xəlil Hüseynov 2024-cü ilin may ayında oftalmologiyada yenilikləri öz pasiyentlərinə bəxş etmək məqsədi ilə göz rənginin dəyişdirilməsi üzrə 1-ci beynəlxalq konqresdə iştirak məqsədi ilə İspaniyada səfərdə olmuşdur. Dünyada məhdud sayda ölkələrin oftalmoloqlarının dəvət olunduğu bu əlamətdar konqresdə Azərbaycanı oftalmoloq cərrah Xəlil Hüseynov təmsil etmişdir.